Salam, hər vaxtınız xeyir olsun. Bugünkü dərsimiz azotlu üzvi birləşmələrdir. Yəni bu dərslərdə nitro birləşmələr, aminlər, amin turşuları və zülallar haqqında danışacağıq. Nitro birləşmələr haqqında danısaq, nitro birləşmə nədir? Karbohidrogen radikali olur və karbohidrogen radikalına nitro qrup, yəni NO2 birləşir. Məsələn, CH3 NO2 nitrometan. Bu nitro birləşmədir çünki NO2 R er radikalına, yəni alkil radikalına birbaşa birləşibdir. Ona görə buna biz e, nitro birləşmə deyəcəyik. Nitro birləşmədə e, azotun valensliyi və oksidləşmə dərəcəsinə fikir vermək lazımdır, bilmək lazımdır. Yəni bunun ən asan yolu məsələn HNO2-də azotun oksidləşmə dərəcəsi nədir? -2 e, +1. Bilirsiniz ki, müsbət 3-dür, düzdürmü? Yəni burada da eyni o qaydada azotla elə baxırıq. Yəni azotun oksidləşmə dərəcəsi +3, valentliyi isə 4-ə bərabərdir. Yəni inanıram ki, bundan sonra bunu qarışdırmayacaqsınız, çünki bu çox yəni rastgəldən sualdır. Yəni HNO2 ilə nitrit turşusunda azot +3-dür. Hesablamağı bilirsiniz, 2-ni vurursunuz -2-yə, -4, 1-i getdi. -3 bərabərliyin sağına keçəndə +3. Həmen o +3-ü burada da yaza bilərəm. Deməli, nitro birləşmələrində azotun valentliyi 4, oksidləşmə dərəcəsi də müsbət 3-ə bərabər olacaqdır. Adlandırılmasından danışsaq, beynəlxalq qüslə adlandırmaq üçün karbohidrogenlərin adlarının qarşısına nitro sözü əlavə olunur. Məsələn, buna nə deyildi? Nitrometan. Sonra bunu necə adlandırarıq? Bunu deməli nitro qrup 2-ci karbonda D, 2-nitropropan. 2 nitropropan deyə adlandıra bilərik. Sonra məsəl üçün bunu CH3 CH CH3 CH NO2 CH3 necə adlandıracağıq? Deməli 1 2 3 4 yazsaq 2 nitro 3 metil butan deyə, yəni ən uzun zəncir butan deyə adlandırarıq. Sonra alınmasından danısaq, amillərin alınması alkanların və ə, aromatik karbohidrogenlərin nitrat turşusu ilə reaksiyasından alınır. Yəni nitrat turşusunu ə, unutmaq olmaz bu alınma reaksiyalarında. Məsələn, C6H14 heksan üzərinə gəlinsin HNO3 və yaxud da HNO2. Burda nə alınacaq? Alınır C6H C6H13 NO2 plus burdan çıxan H ilə burdakı OH H2O şəklində ayrılır. Bu reaksiyaya biz nə dedik? Kanavalov reaksiyası, alkanların nitrallaşması Kanavalov reaksiyası adlanır. Alimin adı ilə reaksiyanı bilmək lazımdır. Kimyəvi xassələrindən danışsaq, nitro birləşmələr hidrogenlə reduksiya olunaraq aminlərə çevrilirlər. Yəni məsəl üçün NO2 bu nədir? Bu nitro birləşmədir. Onun üzərinə ə, 3 mol H2 gəlsə, yəni 6 hidrogen atomu. Bu zaman əmələ gəlir NO2-ni götürüb yerinə yazırıq ə, H2 və burdan çıxır yerdə qalan H-in ikisini götürəndən sonra 4-ü qalır. Yəni 2 H2 və burdan çıxan ə, oksigen. Yəni alınır 2 H2O. Yəni nitro birləşmələrinin hidrogenlə reduksiyasından aminlər alındı. Sonra amin nədir bəs? Amin amonyak molekulunda olan hidrogen atomlarının amonyak bilirsiniz ki, NH3-dür. Burdakı hidrogen atomlarının ə, karbohidrogen radikallı ilə əvəz olunma məhsullarına aminlər deyilir. Aminlərin yəni ümumi formulun RNH2 kimi yazmaq olar. Buradakı R-in təbiətindən asılı olaraq doymuş amin olar, əgər radikal, məsəl üçün doymuşdusa, tutaq ki, CH3NH2, doyumamış ola bilər, məsələn, vinil amin, CH2=Cqatrəbte CHNH2. Bu vinil radikaldır, bu da amin. Və yaxud aromatik ola bilər, məsəl üçün e, fenil amin və yaxud da e, deməli, bura yazırıq NH2, bu olur e, fenil e, amin. E, sonra Doymuş amillər, yəni R radikalında əgər doymuş ə, R doymuş radikaldsa, onda ümumi formula amillərinin CnHm+1, yəni alkandan bir dənə hidrogenin NH2 ilə əvəz olması kimi, yəni yaza bilərik. Burada m 1 və 1-dən çox ola bilər. Ə, sonra amillərin ə, deməli hidrogen ə, ə, azotdakı hidrogen atomunun sayından asılı olaraq ə ola bilər birlik, ikili, üçlü amin. Əgər ə, NH2 şəklində olarsa birlik, NH şəklində olarsa ikili, N şəklində olarsa üçlü amin olar. Yəni məsəl üçün NH3-dən bir dənə hidrogen götürüb bura NH2 yazanda bu olur birlik. Məsəl üçün CH3. Əgər 2 hidrogen götürüb məsəl üçün NH bura CH3 o birinə də əvəz elədiyim hidrogen CH ilə yazsam bu olur ikili. Əgər bu H-ı da götürüb bura NH3 yazsaydım, yəni bu olardı üçlü amin. Deməli, aminlərin izomerliyindən danışsaq, onlarda həm quruluş, həm də vəziyyət izomerliyi var. Quruluş izomerliyində, yəni amin NH2 dəyişmir, sadəcə zəncir dəyişir. Məsələn, C4H9NH2 tipli amini mən, ə, yəni müxtəlif formada yaza bilərəm. Bir yaza bilərəm məsəl üçün CH3 ə, CH2 ə, deməli ə, CH CH3 ə, NH2 şəklində 2 amin butan. 2 aminbutan. Yəni 1 ikinci karbonudadır da amin. Ona görə 2 amin deyəcəyik. Bir də bunu yaza bilərəm bir başqa formada. Yəni CH3 CH SH, CH3 CH2 NH2 şəklində. Yenə NH2 kim olduğu kimi qaldı. Yəni dəyişmədim. Sadəcə zəncirin quruluşunda dəyişiklik baş verdi. Yəni bu oldu 1 amin 2 metil propan bir amin 2 metr propan. Yəni gördüyünüz kimi bu maddəni iki müxtəlif formada yaza bildiksə bu nə izomerli olacaq? Quruluş izomerliyi. Bir də var vəziyyət izomerliyi. Məsələn, C3H9N-i mən müxtəlif cürə yaza bilərəm. Bir birlik amin şəklində yaza bilərəm. Bu birlikliklə əlaqəli bir şeydir. Yəni bu vəziyyət e, CH2NH2 bir belə şəkildə yaza bilərəm birlik şəkildə. Sonra e, CH3NH e, deməli CH2CH3 bir ikili şəkildə yaza bilərəm, bir də üçlü şəkildə yaza bilərəm. CH3NCH3CH3. CH3, CH3. Bu isə deməli üçlüdür. Yəni burada bu vəziyyət zomellidir. Yəni tamamilə -tamam, fərqli. Burada birlik, oy, burada üçlü, burada birlik, burada ikili, yəni amin yazmışam. Bu vəziyyət zomellidir. Ən rahatı budur. Vəziyyətlə quruluşu fərqləndirməyin. Ki yəni vəziyyətdə birlik, ikili, üçlüdə də dəyişiklik olur, yəni adlandırılması tarixi adı var, məsələn, anilin, e, fenilamin və yaxud da anilin. Bu tarixaddırdı bunun, anileni yəni bilmək lazımdır. E, Səmərəli adlandırmada radikallar kiçikdən böyüyə doğru oxunur. Bir neçə eyni radikal olarsa, e, radikalın adının əvvəlində yunanca saylarda alkandakı mono, di, tri deyilir. Ən sonda nə söz deyəcək? Amin olduğu üçün təbii ki, amin sözü deyiləcək. Məsəl üçün e, baxsaq səmərəli adlandırmaya desək məsəl üçün CH3NH2-ni necə adlandıracağıq? Bu hansı radikaldır? Metil. Bu nədir? Amin. Metil amin deyəcəm də. Sonra məsəl üçün burada CH3NHCH3 yazsam, neçə dənə metil var? 2 dənə. Onda dimetil amin deyəcəyəm. Və yaxud da burada CH2CH3 yazsam etil amin deyəcəm. Və yaxud da nə bilim burada CH2CH2 CH2, yəni olsa ə, metil ə, propil normal propil amin deyəcəyəm. Beynaxaq nomenklatura da isə yenə də əsas zəncir seçilir. Əsas zəncirə amin qrupu mütləq daxil olmalıdır. Nömrələnmə hansı qrup yaxın olan tərəfdən? Təbii ki, amin qrupu yaxın olan ucdan başlanılır. Radikallardan ən əvvəl amin qrupunun birləşdiyi karbonun nömrəsi, adı qeyd olunur. Məsəl üçün baxsaq ə, CH3 ə, CH CH3CHNH2CH3. CH, CH3. Bunu necə adlandıracağıq? NH-kərə yaxındır. Burdan 1 2 3 4. Birinci amin deyəcəyik. 2 amin 3 metil. Ən uzun zəncir 4 dənədirsə butan. 2 amin 3 metil butan. Yəni bu da oldu adlandırmamız. Sonra alınması bir neçə alınma üsulları var. Məsələn, amonyakın tək m m xloru olan, yəni mono alkil halogenidlərlə alkil əvəsinə aril də ola bilər orada reaksiyasından, məsəl üçün CH3 xlor, bir dənə tək xlor var. Üzərinə gəlinsin amonyak 2 mol burdan alınır CH3NH2, yəni xlorun əvəzinə NH2 gəlir. Burada qalan bir NH3, oradan çıxan H keçir onun tərkibinə, bir də xlor olur NH4 xlor, amonyum xlor. Yəni bunu unutmaq olmaz. Sonra burada CH3-ün əvəzinə C6H5 olsaydı, yenə də C6H5NH2 plus bu zaman ə, yəni 1 mol amonyak götürülür. Bu zaman ə, H xlor əmələ gələrdi. Sonra burada biz mol sayına əsasən olaraq ikili, üçlü ə, amillər də alınır. Məsələn, 2 mol CH3Cl üzərinə gəlinsin 3 mol amonyak, düzdürmü? Burada səndə 2 dənə xlor var deyə ondan burdan 2 amonyak gedir. Yəni bir dənə azot qalır. 2 karbonlu, bir azotlu bir birləşmə alınır. Yəni məsəl üçün CH3NHCH3. CH3. Yəni gördünüzmü? üzerinə gəlensin amonyum xlorid duzu. Və ya x də 3 mol CH3 götsək 3 dənə CH CH3-dən bir ə, amin alınardı. Sonra amonyakın spirtlə reaksiyasını bilmək lazımdır. CH3OH üzərinə gəlensin NH3. Burdan bir OH gedir, burdan da bir H-ı özünə birləşdirib aparandan sonra alınır CH3, yerdə qalır NH2, çıxan H ilə OH birləşib HOH şəklində su şəklində ayrılır və amin alınmış olur. Sonra bir də nitro birləşmələrinin hidrogenlə redüksiyasına, yəni onların tərkibinə hidrogen daxil elədikdə, məsələn nitrometan üzərinə gəlinsin 3 mol H2. Bu zaman nə alınacaq? NO2-ni götürüb yerinə nə qoyacağıq? NH2. Daha doğrusu oksigeni götürüb alınacaq CH3NH2 üzərinə gəlinsin və su da çıxmış olacaq. Bu reaksiyada Nitro birləşmələr dərsinə dedik ki, bayaqları izah edəndə deməli nitro birləşmələr hidrogenləşib nəyə çevrilirlər? Aminlərə. Məsələn, nitrometan, üzərinə gəlinsin, nitrometan daha doğru yox, nitrobenzil baş deyin. Üzərinə gəlinsin 3 mol hidrogen, yenə həmənki kimi oksigeni götürüb yerinə H qoyacaq, olacaq NH2, üzərinə də gələcək H q və anelini almış olacağıq. Sonra Zinin reaksiyası var, yəni bunu mütləq bilmək lazımdır. Zinin reaksiyasında ə, aromatik birləşmə olan C6H5NO2, yəni nitrobenzolu bu, bu zaman hidrogen yox, amonyum sulfid, amonyum sulfidlə reduksiya eləyirlər. Bu zaman alınır C6H5NH2. Üzərinə gəlinsin kükürd, üzərinə gəlinsin amonyak, üzərinə gəlinsin su üzerinə gəlinsin. Su və amonyak. Bəli. Deməli yenə də amin almış olduq. Zinin reaksiyasında nədən istifadə edirik? Redüktiv kimi amonyum sulfiddən. Fiziki xassələrindən danısaq, yəni bura diqqətli olmaq lazımdır ki, ilk nümayəndələr metil amin, yəni metil amin. Sonra etil amin. Etil amin. Sonra dimetil amin, amonyak kimi bunlar da kəskinlilidir su da yaxşı həll olurlar və qas alındadılar. Hansı aldadılar? qaz halındadılar. Yəni bunu maye filan fikirləşməyin, qaz halındadılar. Və bunların molekul kütləsi artdıqca digərlərindəki kimi ərimə, qaynama temperaturu artır, suda həllolma qabiliyyəti isə təbii ki, azalır. Uçucu amillər balıq iti verir. Nəyə verir? Balıq iti. Birlikli amillərdə isə hidrogen rabitəsi amələ gəlir. Məsələn, bu birlikli amildir. Yəni H-ı varmı? Var. İkili amin yasam necə yazaram? CH3NHCH3. H-ı var, var. Deməli, bunun H-ı varsa Ə, təbii ki, hansı rabitəmə gətirir? Çoxlu-çoxlu çoxlu molekullar olanda birin azotu ilə o birin hidrogen arasında hidrogen rabitəsi əmələ gələ bilər. Bilirsiniz, keçmişik bunda. Yəni ə, birlik lamilərdə hidrogen rabitəsi əmələ gəlir. Üçlüdə isə təkcə N olur, H-ı olmur deyə onda hidrogen rabitəsi əmələ gəlmir. Deməli anilinindən danışsaq, anilin rəngsizdir. Nə halındadır? Mayi, zəhərlidir, zəhərsiz, zəhərlidir sudan ağırdı, yüngül. ağırdır, yüngüldür, ağırdır, mayedir, yağlı təhərdir. Suda həll olmur. Ondan sonra üzvi həll edicilərdə yaxşı həll olur. Spiritdir, efirdir, benzoldur. Havada oksidləşərək öz-özünə rəngi tündləşir. Bunu da unutmayaq və zəhərlidir, təbii ki. Sonra amillərin kimyəvi xassələrinə darsaq, əsas xassələri göstərdilər. Amoniak kimi, məsələn, amoniak su ilə reaksiya gedib ə, nə əmələ gətirirdi? NH4OH. Düzdür mü? Amonyum hidroksid. Eyni qayda aminlərdə də var. CH3NH2 üzərinə gəl HOH. Nə alınır bu zaman? Alınır CH3, bu H keçir onun tərkibinə olur NH3, bir də olur OH. Bunun da adı olur metil amonyum hidroksid. Və yaxud fərqi yoxdur, ikili aminya CH32NH üzərinə gəl HOH eyni qaydada CH3 2 dəfə NH2OH əmələ gələcək. Yəni H keçir bu ə, azotun ə, tərkibindəki hidrogenin ə, tərkibinə, yanına. Sonra ə, amonyak ə, əsas xassəyə görə tuşunla reaksiya gedirsə, aminlər də eyni qaydada gedir. Məsələn, NH3 üzərinə gəl H olur. Nə alınır burdan? NH4 olur. Eyni qaydada məsələn metil aminini yazım. CH3NH2 üzərinə gəl H olur. Nə alınır? CH3CH3 CH3. NH3 xlor. Deməli CH3NH3 xlor metil amonyum xlorid alındı. Metil amonyum xlorid. Eyni qaydada digərləri də. Bəs bu alınan maddələrə nə baş verir? Alınan maddələr qələvilərlə reaksiya daxil olub yenidən aminləri əmələ gətirir. Yəni bu duzlar, məsəl üçün, amonyum xloridin üzərinə amonyum xloridin üz Natrium OH gəldikdə amonyum xlorid NH4Cl xlor, üzərinə gəlinsin natrium OH. Bu zaman nə alınır? Bu zaman alınırdı amonyum hidroksid. O da tez parçalanır. Amoniak qaz suya və natriumla da xlor birləşirdi. Olurdu natrium xlor. Eyni qaydada deməli bu duzlarda da bu baş verir. CH3NH3Cl üzərinə gəlinsin natrium OH. Nə baş verəcək? Natriumla xlor birləşəcək. Alınacaq natrium xlor natrium xlor. E, sonra CH3NH2, yəni metilamin əmələ gəldi və çıxan Hla bu OH birləşib HOH şəklində su şəklində ayrılır. Deməli, bu da oldu belə. Sonra bunların əsas xüsusiyyətlərindən danısaq, azot atomunun elektron sıxlığı nə qədər çox olarsa, hidrogen iyonunu daha yaxşı özünə çəkib yaxşı əsaslıq göstərəcək də. Bu səbəbdən də elektron donor var, bir də elektron akseptor var. Elektron donor verəndir də, yəni elektron donor qrup olan alkil radikali. Məsəl üçün burda N yazıb, burada H, burada H. Burda da CH3 yazsaq, azot elektronları özünə tərəf çəkir. Məsələn, nə qədər CH3 olsa, ə, o nə qədər çox CH3 olsa, o qədər əsaslığı çox olacaq. Məsələn, burdan bir dənə H-ın birini təzədən yenidən CH3-nən əvəz etsəm, bura H yazsam, bura H3. Təzədən yenidən bir də NCH3CH3CH3 Ə, bu birsinə isə, yəni burdan elə amonyakın özünü yazsam, H H H belə ox qoysaq. Deməli beləsinə getdikcə, yəni CH3-ün sayı nə qədər çox olursa, azotda o bir o qədər hidrogenin üzünə yaxşı birləşdirib əsaslıq, güclü əsaslı xassəsi göstər, göstərir, yəni. Amma ə, fenil radikalında belə deyir. Yəni fenil radikalı elektrona akseptordur. Yəni ona görə də onda əsaslı xüsusəsi əksinə zəifliyir. Məsələn, yazsaq yenə də bir amonyakın özünü H H H. Sonra bir dənə hidrogeni əvəz eləsək C6H5N H H. Sonra yenidən birini də əvəz eləsək C6H5N C6 H5 burada da H Təzən yenidən o bir dənə hışı da əvəz eləsək, C6 H5 N C6 H5 C6 H5. Yəni burada bu zaman əsaslı xüsusiyyəti get-getə azalmış olacaqdı. Çünki fenil radikalçuq olduqca əsaslı xüsusiyyəti zəifləyir və özünə hışı daha pis birləşdirir. Sonra fenil amillər də alkil amillərdən yox, fenil amillər alken amillərdən fərqli olaraq e, su ilə qarşılıqlı təsirdə olmur, lakmusa təsir etmir. Amma e, alkil amillər əsas xüsusiyyətini göstərirdi də, bəyəxd dediyimiz kimi. Fenil amillərdə isə bu baş vermir. Sonra yanma reaksiyası, biz həmişə deyirik ki, üzvmaddə yananda karbon qazı su alınır. Amma amillərdə həmişə deyirik ki, karbon qazı və sudan başqa Ə, azot da alınırdı. Yəni karbon qazı, su və təbii ki, azot ayrılır. Yəni burada azot varsa, azot da burada ayrılmalıdır. Bunu unutmaq olmaz. Sonra əvəz etmə reaksiyasından danışsaq, burada da deməli ə məsəl üçün anilini yazsaq NH2 Bu NH2 ikinci, dördüncü, altıncı vəziyyətdəki hidrogen atomlarını mütəhərrəkləşdirir və ona görə o bromlu suyu rəngsizləşdirə bilər. Məsəl üçün bu zaman əmələ gəlir NH2 brom brom brom. Bir də H brom şəklində ayrılır. Əmələ gələn 2,4,6 tribrom anilin ağ rəngli çöküntüdür. Su dəyərli olmur. Yəni ona görə ağ rəngli çöküntüdür. Deməli anilin adi şəraitdə bromlu su rəngsizləşdirir və ağ rəngli çöküntü əmələ gətirir. Həmçinin o kalim bixromat, kalim permanganatla təsir etdirsək anilinə o qara anilinə çevrilir. Yəni oksidləşərək qara anilinə çevrilir. Sadəcə bilin onu da yadınıza saxlayın. Sonra amin turşulara getsək, deməli amin turşular ə, molekulunda həm amin qrupu NH2, həm də turşu karboksil COOH saxlayırlar. Bunlar ə, amin turşular adlanırlar. Məsələn, amin sirkə turşusu NH2 CH2COOH bu sirkədir. Bu da amin. Yəni ona görə bunu amin sirkə turşusu deyə bilərik. Burda aminin və karboksin sayından asılı olaraq onlar müxtəlif növləri var. Məsələn, monoamin monokarbon turşusunda bir dənə amin, bir dənə turşu olur və bu neytral xassəli olur. Nə əsaslı olmur, nə turşu, yəni amfoter xassəli olur. Amma ola bilər ki, məsəl üçün diamin monokarbon turşusu NH2 CHNH2COOH əsaslığın sayı çoxdur deyə bu əsas xüsusiyyət göstərir və yaxud ola bilər ə, monoamin dikarbonturşusu məsəl üçün NH2CHCOOHCOOH turşunun sayı çoxdur deyə bu isə turşu xüsusiyyəti göstərəcəkdir. Sonra Yəni o sayından aslıq fikir vermək lazımdır. СОН-un sayı çoxdursa turşu, NH2-nin sayı çoxdursa əsas xassəldir. Monoaminomonokarbon turşularının ümumi formulu belə olur: NH2CNH2COOH. Yəni H-in biri bununla, biri də bununla əvəz olunur deyə bu radikallarla. Ona görə əm, yəni CNH2 kimi yazırıq. Sonra Burda amin qrupunun molekuldakı vəziyyətinə görə də monoamin monokarbon turşularının müxtəlif növləri var. Məsələn, var alfa, beta, gamma formaları. Məsələn, yazsaq CHCOOH, COOH. Deməli, əgər NH2 turşudan sonrakı karbonudakı, karbonda olarsa, bu alfa vəziyyəti olur. Əgər NH2-ni burdan silib Burdan yasaq bu beta vəziyyət olur. Yəni bunu nəzərə almırıq. Bundan sonraki karbonlara baxırıq. Sonra izomerliyindən də danışa bilərik. Karbon zəncirinin quruluşuna görə izomerlik, yəni sadəcə zəncirin quruluşunda dəyişiklik baş verir. Tutaq ki, biz deməli NH2C3H6COOH. Bunlar olduğu kimi qalacaq yerində başda. Amma bu C3H6-nı müxtəlif formada yəni yaza bilərik. Məsələn, CH3CH2CHNH2COOH SH, və yaxud CH3 C deməli NH2COOH bir dənə qalan CH3 də buradan yuxarıdan yazırıq. Yəni bunlar olduğu yerində qalır amma zəncirdə də dəyişiklik baş verir. Bu deməli olur karbon zəncirinin quruluşuna görə izomerlik. Sonra vəziyyət izomerliyi ola bilər bunlarda. Burada isə amin və karboksil qruplarının qarşılıqlı vəziyyətinə görə, yəni fərq yaranır. Məsəl üçün biz alfa alaneni yazsaq CH3CHNH2COOH yazırıq. Bu alfa vəziyyətdə NH2 alfa da olduğuna görə bu NH2-ni əgər biz çapıb bu yandandan CH2 NH2CH2COOH yazsaq, bu alfa, sonra gəlir beta. Yəni onda beta alanın olacaqdır və fərqli xüsusiyyətlər göstərəcək. Bu da olacaq vəziyyət izomerliyi. Bir də optiki izomerliyi əmələ gətirir. Məsələn, burada gördüyünüz alfa alanında bir karbona hidrogen, NH2, metil və karboksil qrupu birləşib. 4 dənə fərqli nəsə birləşib. Radikal atom. Ona görə o optiki aktiv sayılır. Adlandırılmasından danışsaq, Adlandırılması tarixi adları var. Məsələn, glisin, alanin, glutamin, bir çox adları var. Məsələn, glisini tanımak lazımdır. NH2CH2COOH. Bu glisindir. Alanini, alfa alanin məsəl üçün, ə, deməli ə, belə yazaq də CH3 CHNH2COOH e, bu alfa alanindir. Baq dedim NH2-nin bu, bu yanına yasaq beta olardı. E, sonra e, səmərəli adlandırılmasından danışsaq, amin turşularının e, trivial adlarından istifadə olunur. Bir də ki e, amin qrupunun yerini göstərmək üçün yunon hərflərindən yenidə istifadə olunur. Alfa, beta, e, gamma, teta, eta Yəni onlardan istifadə olunur. Məsəl üçün ə, deməli baxsaq, tutaq ki, ə, yazsaq CH3CHNH2COOH, düzdürmü? Burda NH2 hardadır? Alfa da. Biz dedik ki, bunu saymırıq da. Yunanla işarələyəndə ikincidən başlayırıq. O birləşdik karbonla başlayırıq. Alfa, beta. Onda buna nə deyəcəyi? Alfa amin propion turşusu. Niye propion? Çünki 3 dənə karbon olanı biz propion deyirik. 4 dənə olsa yağ deyərdi, yağ turşusu. E, bu oldu deməli e, səmərəli, beynaxaq adlandırmada isə e, nömrələnmə karboksil qrupundan başlanılır. Hardan başlanılır? Karboksil qrupundan. Amin qrupunun da daxil olduğu ən uzun karbon zənciri seçilir. Sonra əvvəlcə təbii ki amin qrupunun adı, radikalda 7 yeri deyilir və ən axırda karbon turşusunun adına uyğun beynəlxalq adı deyilir. Məsələn, CH3NCHNH2COOH beynəlxalqda hardan başladıq burdan. Deməli, səmərələdə 2-ci-dən başladıq burdan. Amma indi COH-dan başlayırıq. 1 2 3. Harda da amin qrupu 2-ci-də. Onda nə deyəcəyi? 2 amin ən uzun zənciri nəylə bitib 3-lə, propan turşusu, 2-amin propan turşusu. Bir başqasına da baxsaq, məsələn, CH3 CHNH2 CHCH3COOH. Bunu necə adlandırarıq? Bura yazırıq 1, bura yazırıq 2, bura yazırıq 3, bura yazırıq 4. Niyə 1? İndi deyirsiz, birdən NH2 bu yana yaxındı, amma dedik ki, əvvəlcədən COOH Yəni birinci ordan başlanılır da, bu rahatdı bunu adlandırmaq. Birinci ordan nömrələməliyik. Onda nə deyəcəyik biz? Birinci kimin adını deyəcəyik? 3 amin, 2 metil, 4 dənə nə idi? Butan turşusu. Bu da oldu aminlərin adlan ə, amin turşularının adlandırılması diqqətli olmaq lazımdır. Amin turşular necə alınır? Ümumiyyətcə 20 sehirli amin turşusu deyirlər. Biologiyadan da bilirsiniz. Yəni zullaların əmələ gəlməsində həmin o alfa amin turşularının iştirak eləyir. Həmin o zülallar əmələ gəlir. Zülal özünə təzədən o itirdiyi polikondensasiya reaksiyası ilə gedir də. Yəni o itirdiyi suyu özünə birləşdirəndə yenidən o amin turşuya çevrilir. Məsələn, biz zülalı necə yazarıq? NH2 CH R C2 qat rabitə O. Yəni n dənə belə zülal özünə n dənə su birləşdirir. n sayda H2O. Bu zaman çevrilir NH2 CH RCOOH. Yəni suyun OH-ı bura gəlir, H-ı da bura olur. Ə, deməli ə, amin turşu. Yəni amin turşular nədən alınır? Alfa amin turşular zülalların deməli ə, hidrolizindən də belə deyək, zülalların hidrolizindən Ə, alınır. Sonra necə alınır? Karbon turşularının halogenli törəmələrinin amonyakla qarşılıqlı təsirinə. Məsələn, CH2ClCOOH CH2 üzərinə gəlinsin NH3. Nə alınacaq bu zaman? Bu zaman alınır. Burdakı xlor çıxır. Onun yerinə nə gələcək? CH2NH2. Burdan H gəldi. CH2COOH. Burdan da bunu 2 mol götürsək, yəni ə, çıxan H keçəcək. Bunun tərkibinə olacaq NH4 bir də xlor birləşəcək. Olacaq NH4 xlor. Çıxan H da yəni burdan NH2 gəldi də, NH3 gəlmədi. Burdan bir H artıq qalır. Sonra doymamış turşuların amonyakla reaksiyasından, məsəl üçün ə, propen turşusu CH2=CHCOOH Ə deməli bunun üzərinə nə gələcək? NH3 gəlirik. Bu zaman alınır deməli CH2NH2CH2COOH 3 deməli 3 aminpropan turşusu əmələ gəlmiş oldu. 3 aminpropan turşusu və yaxud da ki beta ə, alanin Sonra fiziki xassələrindən danışsaq, amin turşular suda yaxşı həll olurlar. E, Qeyri-polar həll edicilərdə, məsələn, karbohidrogenlərdə filan həll olunurlar. E, Ağ rəngli kristal maddələrdir. Nə mə, hansı maddələri? Kristal, yəni bunu unutmaq olmaz. E, Əksəriyyəti də şirin dadlıdır, elektrik cərəyanını keçirir. Bunu necə yadda saxlaya bilərsiz? Yəni suda həll olur və s. Yəni bir tərəfi amindir, NH3 bir tərəfi e, turşudu. Yəni siz də bilirsiniz ki, həmin şeylər yəni suda həll olur da, həmin molekullar amonyak olsun, nə bilim turşu olsun, ona görə bu amin turşusu da bir mənalı şəkildə suda həll olacaq, amma ağ rəngli kristal maddələrdir. Kimyəvi xassələrindən danısaq, deməli amin turşular amfoterdirlər, dedik ki. Çünki tərkibində həm turşu, həm də əsas COH, yəni NH2 saxlayırlar. Ona görə də onlar öz ə, suda məhlullarında bipolyar ion əmələ gətirirlər. Məsələn, biz yazsaq, deməli N h h ch2 c2 qat rabite oh Deməli nə baş verəcək? Burdakı bu ə, azot elektron mənfidir də, yəni cüt elektronu da var. Burda da H var. Əgər o turşudan H ionu ayrılsa suda, ayrılan o H ionuna bu cüt elektronu ötsə nə baş verəcək? Ə, baş verəcək. Deməli burdan onda H siləcəyik. H gələcək bura. Yəni bu cüt elektron itiriləcək. Bu onda müsbətə çevriləcək. Bu da hidrogen müsbət itirdiyinə görə mənfiət veriləcək. Yəni mənfi müsbət. Ona görə də biz buna deyəcəyik ki, bipolyar ion daxili duz əmələ gəlir dərməsləpində yadda saxlamaq lazımdır. Yəni donor akseptor yadda sazasaz, -saz, turşu özündən H ionu verirdi. Boş orbitallı, həmin o C tetra elektron boş orbitala ötürülürdü. Bu şəkildə olurdu daxili duz. Sonra nədən danışa bilərik turşu xassəsindən danışsaq amillərin amillər o turşu hissəsi var deyə turşular kimi metal metal oksidi əsaslar duz spitlə qarşılıqlı təsirdə olur. Məsələn NH2CH2COOH üzərinə gəl natrium. Bu hissə turşunu yadıza sal. Necə reaksiya gedirsə, eyni o qaydada. NH2CH2COO natrium hansı qaz çıxaca idi? H2 qazı çıxacağı idi. Əgər burada natrium yox, məsələn, natrium oksid, kalsium oksid olsaydı, yenə eyni bu qaydada reaksiya gedərdi. Məsələn, natrium oksid yazsam, burada H2O alınardı, yəni burada oksigen olduğuna görə. Sonra tuzlarla da məsəl üçün NH2CH2COOH üzərinə gəlinsin kalium karbonat, kalium karbonat Yenə də NH2CH2COOH kalyum və karbonat ə, turşusu sıxışıb çıxardı. Yəni karbon qazı su şəklində bilirsiz ki, çox davamsızdır, tez parçalanır. Sonra spirtlə turşu hissəsi var deyək, efirə bənzər bir maddə əmələ gətirir. Məsələn, NH2CH2COOH üzərinə gəl CH3OH turşudan OH, spirtdən H Yenə bildiyiniz reaksiyada NH2CH2COOCH3 bu efir hissəsi üzərinə gəlinsin HOH, yəni su. Görürsüz necə asandır. Sonra əsaslı xassəsi, yəni bunun NH2-si də var deyə unutmaq olmaz. O əsas xüsusiyyətə də göstərir. NH2 üzərinə gəlin, oy NH2CH2COOH üzərinə gəlsin. Əsas nə ilə reaksiyaya gedər? Turşu ilə, hansı turşu ilə? Məsələn, HCl ilə. Nə baş verəcək? Yenə də duz əmələ gələcəkdir. Bu H keçəcək bura, olacaq NH3Cl. Yəni NH3 HCl-də birləşir bura. CH2COOH. Bu şəkildə yeni bir duz əmələ gəlmiş oldu. Sonra ə, molekullar arası pol polkondensləşmə və kondensləşmə reaksiyasına daxil olur. Amin turşuları öz aralarında NH2 yəni COOH hissələri ilə əlaqələnərək molekullar arası dehidratlaşma, yəni su çıxarddılar və peptid rabitəsi əmələ gəlir. Yəni yazıb baxsaq NH2 CH2C2 qat rabitə OH. İndi bir dənə də təzədən yenidən amin turşusu yazacağam. Deməli Ə tutaq ki, C2 qat rabitə OH CH2 NH2 nə baş verəcək? İki molekuldur. OH-dən çıxacaq, H-dən çıxacaq. Olacaq NH2 CH2 C bu iki qat rabitəni yuxarıdan yazıram. Ə, sonra ə, Yox, mən turşudan ə, yox, bir dəqiqə. Ə, miqbalan baxmayaq başlığını yenidən yazaq. Deməli NH2CH2 efir efir kimi yazdım. Elə elə baş vermir, yəni OH bura qədər hə əla. Üzərinə gəlinsin. İndi bu hissəni ə, tərsinə, yəni yazmaq istəyirdim. N ə, H NHH sonra CH2COOH COOH da biraz pis düşdü yenə. Nə isə, deməli H burdan çıxacaq, OH burdan alınacaq NH2CH2COOH 2 qat rabitə O. E, Burda nə qaldı? NHCH2COOH. İndi nəyə mürəgəldə? Deməli e, amin turşunun birindən bir hissəsindən OH, birindən H çıxdı o OH çıxandan sonra burada qaldı C2 qat rabitə O, burada da qaldı NH. Həmen o rabitə olur peptit rabitəsi. Bir də onu sizə göstərsəm alınan maddəni NH2CH2C2 qat rabitə O NHCH2COOH. Biz əsas nəyə baxacağıq indi bu hissəyə. Bu nə adlanır? Bu adlanır peptid amid qrupu. Bəs bu rabitə nə adlanır? Bax bu rabitə, bu rabitə olur peptid rabitəsi. Bu olur hansı reaksiyaya? Amin turşularının bir-biri ilə molekullar arası dehidratlaşma reaksiyasına. Bu zaman əmələ gəlir nə? dipeptid. Niyə dipeptid? Çünki 2 dənə bayaqdan 2 amin turşusu yazmışdım də. 2 amin turşusu yazdım və 1 molsu çıxdı. Əgər biz burada 3 amin turşusu götürsəydik, alınan madde tripeptid olardı. Tri 3 deməkdir də. Onda əgər 2 amin turşusu götürəndə 1 dənə peptit rabitəsi yaranırsa, 3 dənə amin turşusu götürsək, neçə dənə peptit rabitəsi yaranar? 2 dənə peptit rabitəsi yaranar. İndi mən bunu sıxışdıra bilməyəcəm yenə. Ə, amma belə yazılıb göstərmək olar. Məsələn, 2 mol amin turşusu, 2 amin turşusu. 2 mol amin turşusu polkondensləşir. 2 amin turşusundan dipeptid əmələ gəlir. Nə əmələ gəlir? Dipeptid. Və 2 mol amin turşusudsa ondan neçə mol su çıxır? 1 mol su çıxır. 3 amin turşusu götürsəm nə baş verəcək? 3 amin turşusundan alınacaq 3-dən nə alınacaq? Tri, tripeptid. Üzərinə gəl 3 amin turşusundan neçə mol su çıxacaq? Kim olsu çıxacaq. 4 amin turşusu götsəm nə alınacaq? 4 amin turşudan alınacaq tetra tetrapeptid. Onda 4 amin turşudan 3 mol su çıxacaq. O çıxan suda bayaq mən sizə elimi göstərdimi? Birinin hissəsindən OH turşu hissəsindən, birinin əsas hissəsindən H çıxdı. Yəni su oradan çıxır. İndi tutaq ki, sizə verilib ki, amin turşunun kütləsi dipeptidin kütləsini verib, dey amin turşusunun molar kütləsini tap. Nəni nə edəcəksən? Dipeptidin üzərinə 1 molsu gələcəksən, alasan ümumi amin turşunu, onu da 2-yə böləsən bir dənə amin turşusunu tapasan. Tripeptid veribsə, tripeptidün üzərinə 3 2 molsu gələsən, yəni 36 qram, böləsən 3-ə yenə amin turşusunu tapasan. Və ya xoşbə sənə amin turşusu verib tetrapeptidi soruşur. Amin ə, turşusu verib tetrapeptidi ə, soruşursa ə amin turşusunu 4-ə vurub 3 mol su çıxacaqsan, yenə də tetrapeptidi tapmış olacaqsan. Və yaxt amin turşusu dipeptid verib 2-yə vurasan, 1 mol su çıxatsan, yenə dipeptidin özməllər kütləsin tapmış olacaqsan. Sonra molekul daxili dehidratlaşmaya baxaq. Molekul daxili məsəl üçün n h h ch2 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 1 2 3 4 5 6 Deməli nə baş verəcək? E, turşu hissədən OH yenə burdan bir H çıxacaq. HOH şəklində ayrılacaq. Deməli bu qalan NH2 e, NH2-ni yazıram belə NH2. Sonra e, bu hissələri yazıram CH e, NH2 qalmırdı, da, daha doğrusu NH qalır orda. CH2 CH2, CH2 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 bir də qalıb burada nə? Bu. C2 qat rabitə oksigen. C2 qat rabitə oksigen. Deməli belə bir bir quruluş əmələ gəlir. NH CH2 bəli. Belə bir quruluş əmələ gəlir. Bir də su çıxır. Bunun adı olur kaprolaktam. Nə adlanır? Kaprolaktam. Kaprolaktamda bir NH2 var. 1 COH var, bir də 5 dənə CH2 um, var. Bəli, bu da oldu deməli, bunların molekul daxili dehidratlaşması. Gəldik zülallara. Zülallar um, bitki, insan, heyvan orqanizmində olan və çox vacib funksiyalar yerinə yetirən maddələrdir. Yəni biologiyada daha geniş danışılır təbii ki, bunun haqqında. Ə Bir zülal molekulunun əmələ gəlməsində 20-yə yaxın səhrlə amin turşusu yəni iştirak edə bilər. Amin turşular e, zülalları necə əmələ gətirir? Bayaq dediyim kimi, birinci e, peptit rabitəsi ilə birləşirlər. Peptidlər vasitəsilə birləşərək zülalın ilkin quruluşu əmələ gəlir. Məsələn, tutaq ki, NH2 CH2COOH üzərinə gəlinsin NH2 CH2COOH. Bayaq yazdığım kimi eyni tip peptid alınacaq. Məsələn, burada amma zülalda belə olmur, də çoxlu olur bundan. Yəni OH burdan gedir, H burdan gedir. Alınır NH2CH2COOH ya da ki, onu belə açıq şəkildə yazıram. NH bir də CH2COOH bu qalan hissə. Hə. Deməli bu olur e, peptit rabitəsi. Və zülalın ilkin quruluşu bu peptit rabitəsinin hesabına əmələ gəlir. Bax bunu unutmaq olmaz. İlkin quruluş bu peptit rabitəsinin hesabına əmələ gəlir. İkinci dərəcəli quruluş peptit rabitəsi əmələ gələndən sonra nə baş verəcək? Peptit rabitəsinin içərisindəki o OH-lar var ha. O oksigenlə H-ın arasında hidrogen rabitəsi yaranacaq və zülalın ikinci dərəcəli quruluş əmələ gələcək. İlkin quruluş əmələ gəlməyi üçün amin turşun polkondensləşdi, su çıxartdı peptid və peptid qrupunun əmələ gətirdi. Və peptid qrupunun içərisindəki bu oksigenlə hidrogen arasında 3 dənə nöqtə ilə, yəni göstərdikdə onu ikincili quruluşun əmələ gəlməyinə səbəb hidrogen rabitəsidir. Həmin o oksigenlə hidrogen arasında olan hidrogen rabitəsidir. Bu zülalın ikincili quruluşuna əmələ gətirir. Sonra Və bu da zülalara fəzada müəyyən forma verir. Məsələn, spiral şəklində belə burulmuş forma verir. E, sonra üçüncülü üçüncülü quruluşu var. Bu əmələ gələn bu spiral e, forma belə topa şəklində topa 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 olur. Yəni burulur, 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 topa şəklə olur bu üçüncülü quruluşdur. Dördüncülü quruluşu isə bu topaların da arasında yenidən e, bir-biri ilə məsəl üçün e, hidrofob deyirlər. Yəni məsələn suya atdıqda hə deməli ə, üçüncülü quruluş biz dedik ki ümumiyyətlə bu şəkildə biz nəyi görürük ə, birinci o ABC D yazılan hissələrdən zualın ilkin ə, quruluşunu görürük yəni ə, peptid qrupunun əmələ gəlməsi. Sonra ikincili quruluş yazılan hissədən görürük ki, ikincili quruluşda peptid qrupundakı OH-la OH arasında hidrogen rabitəsi əmələ gəlir. Yəni 3 dənə belə nöqtələr görürük ordan, o hidrogen rabitəsini göstərir. Üçüncülü quruluş isə dedik ki, spiralın fəzada bükülərək əmələ gətirdiyi formadır və bu bioloji zülalın bioloji aktivliyini üçüncülü quruluş ilə müəyyən edirlər. Yəni bunu əzbər şəkildə yadda saxlamaq bilmək lazımdır. Testlərdə çox qar, yəni insan qarşısına çıxır ki, zülalın bioloji aktivliyi nədən asılıdır? Zülalın bioloji aktivliyi əsasən onun üçüncülü quruluşundan asılıdır. Sonra dördüncülü quruluşda e, demişdik nə idi? Dördüncülü quruluşda e, elə üçüncülü quruluş əsasında, yəni üçüncülü quruluşla bağlıdır. Sadəcə olaraq dördüncülü quruluşda e, zülal molekulunda bir neçə dənə polipeptid zənciri e, fəzada elə bir bükülür yumaq şəklində. Yəni e, üçüncülü quruluşda bir dənə polipeptid peptid zənciri idi. Yəni bir polipeptid zənciri spiral kimi bükülürdü. Amma dördüncülü quruluşda bir neçə dənə polipeptid zənciri yumaq şəklində belə büzüşür, yəni dördüncül alın, dördüncül quruluşunu əmələ gətirir. Ə, məsəl üçün burada görürük, hemoqlobin molekulunda dördüncülü quruluş ə, Bu zülal təşkil edən 4 polipeptid zənciri şəklində, yəni göstərilmişdir. Burada yəni 4 polipeptid zənciri hemoqlobinin dördüncül quruluşunu əmələ gətirir. Orada da oxla göstərilib, görürsüz ki 4 zəncir birləşərək deyir hemoqlobin zülalını əmələ gətirmişdir. Orada da görürsüz 4 dənə fərqi nələr isə. Deməli mənəcə sizə aydın oldu ki, yəni 3-cülü quruluşla 4-cülü quruluşun ə, fərqi ki, 3-cülü quruluşda yəni bir dənə yumaq şey, bir dənə polipeptid büzüşür. Yəni 4-cülü quruluşda isə bir neçə dənə belə eyni qaydada polipeptid birləşir, bir topa kimi gəlib durub 4-cülü quruluşu əmələ gətirir. Ə, sonra Zulallar haqqında nə deyə bilərik? Deməli, zulallar amin turşusunun tərkibinə görə tam dəyərli və tam dəyərli olmayan zulallara ayrılırlar. Yəni bu hissələrə fikir vermək lazımdır, xüsusilə miqə gedən, yəni müəllimlər sertifikatə gedən ki, yəni bu hissələrdən ola bilər ki, suallar düşsün. Sizə diqqətli olun. Məsələn, tam dəyərli zulal ona, ona deyilir ki, onların tərkibində onların tərkibindəki amin turşuları əvəz oluna bilməyən amin turşularıdır. Əgər zülalın tərkibindəki amin turşusu insan yəni bədənində əvəz oluna bilmirsə, bu olur tam dəyərli zülal. Əgər əvəz oluna bilən amin turşulardan ibarət olursa, bu tam dəyərli olmayan zülallara aid edilir. Sonra tam dəyərli zülallardakı, yəni heyvan mənşəli toyuqda, balıqda, əttdə və s.ə. rast gəlinir. Sonra protein ə, nədir? Ə, proteinlər hidrolizə uğradıqda yalnız alfa amin turşuları əmələ gətirirlər. Yəni protein də zülaldır. Sadəcə protein hidrolizə uğrayanda yalnız alfa amin turşuları əmələ gətirirlər. Ə, sonra Sonra nə deyə bilərik? Zuaların təyini qalıbdır. Bir də bizdə zuaların təyinindən də danışacağıq. İndi hə, denaturasiyanın nə olduğunu mütləq fikir vermək lazımdır. Denaturasiya zualın ikincili və üçüncü quruluşunun dağılmasına deyilir. Nəyə deyilir? Zuaların ikinci və üçüncü quruluşunun dağılmasına deyilir. Əgər birincili quruluş dağılarsa, yəni ə, yenidən zülal yenidən, yəni artıq o, tamamilə məhv olmuş formaya keçə də, yenidən ə, denaturasiyanın, yəni əksi baş vermir. Zülalın ikinci, üçüncü quruluşunun dağılması deməli denaturasiya adlanır. Buna da səbəb məsələn qələvi və güvərti turşular, radiasiya, ağır metalların təsiri. Məsələn, yumurta bişdikdə, xörək hazırlandıqda, qan laxtalandıqda, süd çürüdükdə və s. denaturasiya hadisəsini biz müşahidə etmiş oluruq. Sonra sonra nə deyə bilərik? Zülalların təyini reaksiyasından, yəni buna rəngli reaksiyalar da deyilir. Hə, bir də onu deyim ki, denaturasiyanın əksi, yəni renaturasiya adlanır. Yəni zülal əvvəlki quruluşuna qayıda bilirsə, əgər denaturasiyanı törədən amilin təsiri qısa müddətli və ya zəif olarsa, onda yəni çökmüş zülal əvvəlki halına qayıdırsa, onda buna renaturasiya deyilir. Renaturasiya nə zaman baş verir? Birincili quruluş dağılmasa. Əgər birincili quruluş dağılarsa, yəni peptid o rabitələrin ə forması, yəni dağlarsa deməli tamamilə zülal dağlar və renaturasiya baş verməz. Hə, təyinindən də biraz danışsaq, deməli zülalları təyin eləmək üçün zülalın tərkibində peptit rabitəsini təyin eləmək üçün mütləq diqqətli olunmalı hissəyə, yəni yadda saxlamaqmalı bir şeydir. Yəni yazılacaq bir reaksiya filan yoxdur, sadəcə yadda saxlamaq lazımdır ki Əgər zülala ıı, natrium hidroksid sonra miski miski sulfatla təsir etsə, yəni əvvəlcə qələvi, orada görürsüz ki, kolbada qələvi məhlulu yazılıb. Sonra ona miski sulfatla təsir etsə, bu zaman rəng dəyişikliyi baş verəcək və qırmızı bənövşəyi rəng alınacaqdır. Buna biuret reaksiyası deyilir. Nə deyilir? Biuret reaksiyası deyilir və bu da ki, nəyi sübut eləyir? Zülalda peptit rabitəsinin olmasını xüsusi diqqət eləyin bu hissələrə. Sonra məsələn insanın dərinə düşdükdə nitrat turşusu insanın dərsinə yara əmələ gəlir və birinci saralma baş verir. Yəni buna səbəb deməli zülalın tərkibində aromatik amin turşu qalığı varsa, yəni ona qatılan nitrat turşusu ilə təsir etdikdə sarı rəngəmələ gəlir. Yəni zülalın tərkibində benzol halqəsinin olmasını biz nitrat turşusu ilə təyin edə bilərik. Sonra zülalın tərkibində kükürdün olmasını necə təyin eləyə bilərik? Zülalın tərkibində kükürdün olmasını əvvəlcə ona quruşun 2 asetat, özünüz bilirsiniz ki, yəni qərizv kimiyadan da quruşunla kükürd qara rəngli çöküntü verir. Barbelə yadınıza saxlayın ki, kükürdün olmasını əvvəlcə ona quruşun 2 asetat, sonra qələvi yenə natrium hidroksidən istifadə edirlər. Bu zaman quruşun 2 sulfid qara rəngli çöküntü şəklində alınır və bu da olur üzlalının tərkibində nədir? kükürdün olmasının təyin eləmək. Sonra yanmış lələk qoxusu da lələkdə olan zülalın olmasından xəbər verir. Yəni zülalın zülal yanında, yəni o yanmış lələk qoxusu lələkdə olan zülalın yaması zamanı ayrılır. Sonra zülallar haqqında yəni nə edə bilərik? Demə canlı orqanizmlərin hüceyrələrində amin turşulardan zülalların əmələ gəlməsi prosesi biosintez adlanır. Nə adlanır? Biosintez adlanır. Biosintezdə nuklein turşuları iştirak edir. Sonra zülalların əhəmiyyətindən danışsaq, zülallar canlı orqanizmin əsas tərkib hissəsini təşkil edir. Əvvəldə də demişdik, bitki, heyvan hüceyrələrinin yəni zülalsız, proteinsiz fikirləşmək mümkün deyil. Əzələnin tərkibi zülaldır. Sonra Ə, hormonların fermentlərinin tərkibi ə, zülaldır. Daha sonra zülalların ə, mən sizə demək istəyirəm. Deməli, molekulyar formasına görə zülallar dedik qlobulyar, febrilyar olur. Ə, bir də var həll olan, həll olmayan zülallar. Deməli, həll olan zülallar ə, kürə formasında olur. Ə, yəni qlobulyar deyə bilərik də buna. Ə, məsələn, hemoqlobin, qanın tərkibində, yəni albumin, yumurta zülalı, insulin, insulin harda sintez olunur? Mədə-bağırsaqda. Yəni bunları nə etmək lazımdır? Əzbər yadda saxlamaq lazımdır. Əzbər yadda saxlamanın da belə rahat yolu odur ki, yəni ə, hormonal, yəni yumurtada Yəni elə fikirləşə bilərik də hemoqlobin də ə, hormonal, yəni axıntıdır də. Yəni onlar ə, suda həll olulurlar və kürə formasındadılar. Həll olmayan zülallar isə sap şəklində olurlar, fibrilyal fibrilyar da demək olar bunlara. Bunları da əzbər yadda saxlamaq lazımdır ki, ə, fibroindir, kolloqendir, yəni bunun keratinidir, yəni saç, tük, dırnaq zülalı keratin, kollagen sonra əzələ və vətərlərin üzü aldı. Yəni bunlar isə həll olmurlar. Onların da şəklinı hal-hazırda görürsüz. Məsələn, fibrinojen, kollagen, hemoqlobin. Deməli, bunları öyrənmək lazımdır, mütləq şəkildə yadda saxlamaq lazımdır. Hansılar fibrilyardır, hansılar qlubilyardır. Qlubilyar dedik, həll olan da, fibrilyar həll olmayandır. Tam dəyərlü zülallar dedik. Onlar əvəz oluna bilməyən amin turşulardan ibarətdir. Tam dəyərlü olmayan əvəz oluna bilənlərdən ibarə bilənlərdən ibarətdir. Sonra belə, yəni zülallar haqqında da bu qədər xüsusi fikir vermək lazımdır. Zülalların quruluşuna, zülalların təyininə dərsimiz bu qədər. Sağ olun, hələlik. Gələn dərslərə qədər.